Min bir dərdin dərmanı lirik dağlarından yığılan əsil meşə balı kimi müalicəvi baldan əldə eləmək istəsə aracı coşqan ilə əlaqə saxlaya bilər. 053-81-2571 ünvana çatdırılma pulsuzdur. Ermənilər bölgədə perspektivlərinin yoxluğunu və bundan sonra həmin ərazidə qalmanın qeyri-mümkünlüyünü başa düşür və bölgəni tərk edirlər. Bu belə də olmalıdır, axı bu bizim ərazidir. Bunu Yeni Sabah Haza ehtiyatı olan polkovnik Üzeyir Cəfərov bildirib. Xocalı rayonunun Fərrux kəndi və Daşbaşı yüksəkliyinin separatçıları nəzarətindən çıxılmasından sonra Azərbaycan ordusunun Ağdərə istiqamətində də irəlilədiyi barəsində məlumatlar yayılır. Ağdərə istiqamətində böyük strateji əhəmiyyətə malik olan bir çox yüksəkliklər, o cümlədən 13 post Azərbaycan Silahlı Qüvvələrinin nəzarətinə keçib. Üzeyir Cəfərovun sözlərinə görə baş verənlərdə qeyri-adilik yoxdur.